açar günlərimiz. Ben fikirleriydi. Allah sizi de hoşbəxt eləsin. Her zaman mehriban olsun ailenizle beraber. Ve doğrudan da herden bak bayağı Baybek Bey dedi ki eşk bir zamandan sonra sevgiye çevrilir. Belki sevgi de bak bir zamandan sonra hörmete çevrilir. Kuraman Hanım. Bak ailede. Mesela deyir ki ben çok dəlicəsini sevirdim ama indi yoldaşıma hörmət edirəm. Bu məqamlar var. Bilirsiniz, ümumiyyətlə bütün sevgilər hörmətdən yaranır. Əvvəlcə hörmət olur, sonradan sevgi olur. Hörmətsiz sevgi olmur ümumiyyətlə. Ama o bir müddət ki deyir ki mən artıq sevmirəm, hörmət edirəm. O həm sevir, həm də hörmət edir. Çünki sevməsəydi hörmət etməzdi, hörmət etməsəydi sevməzdi. Onlar bir-biri ilə qoşadılar, əkizdilər. Məsələn, çox vaxt deyirlər ki, yoldaşımı sevirsəm, deyir, mən onu hörmət edirəm. Bana da baxın. O sadəcə vərdişdir. Yəni artıq alışdın sən o insana. Necə mən hörmət edirəm? Sən onu hörmət eləməlisən də və hörmət eləyirdin də onu alanda və yaxud da ki ona gedəndə. Yəni sən ona hörmət eləməsəydin, sən ondan ailə qurmazdın. Amma ben məsələn deyirlər ki, mən onu hörmət edirəm çünki mənim övladlarımın anasıdır. Yəni o belim, bu sənin artıq borcundur da. O sənin belə övladlarımın anasıdır. Yəni sən ailə başçısısan, sən o ailəni qorumalısan. Yəni sən ona görə də bu alışdığına görə sən elə bu həyatı yaşamalısan. Daim mən hörmət eləyirəm ancaq uşaqlarıma görə. Bu düzgün deyim deyil. Yəni sən bu belə olmalıdır. Ailə öz həyatını yaşamalıdır. Elə də davam olunmalıdır. Yəni bu sadəcə dəyər bağlıdır. Yəni övladı olan sevgi eşq deyil ki, o dəyərdir. Yəni bir şey sizin üçün önəmlidirsə o dəyərlidir. Dəyər anlayışının içində məntiq də var, bu duyğu da var. Həyatın dəyərləridir. Həyatın dəyərlərindən biri də ailədir. Məsələn, Mələkə xanım bayaq qeyd elədi ki, mən hər şeydən çox dünyada övladımı istəyirəm. Və mən bəli, mən bir insanı tanıyırdım. O insan dedi ki, uşağı da hətta xəstə idi. Mən ona soruşanda ki, məsələn, nəsə bir şey baş vermişdi və soruşanda ki, sən kimi seçərsən? Övladını yoxsa həyat yoldaşını. O heç düşünmədən bir anda dedi ki, mən əlbəttə ki həyat yoldaşımı. İnanın ki, mən hal-hazırda o insanı fikirləşdim. Görürsən nəyi gör onu dedi. Baxın, sevgilər müxtəlifdir. Görün həyat yoldaşını nə dərəcədə dəlicəsinə bu xanımı sevir ki, bəli, dəyərlidir və o bu heç düşünmür ki, mən tutalım övladlarımı sevirəm. Həyatda ən böyük sevgi övlad sevgisidir. Ondan artıq sevgi olmaz. Mələkə xanım, siz necə fikirləşirsiniz? Sevgi hörmətə çevrilirmi? O mütləq çevirir. O çevrilir nədir? Sevgi varsa hörmət var arada. Yox, məsələn ailələr deyirlər ki, mən həyat yoldaşımı. Amma görürsünüz, düz deyirsiniz. Bir-birlərini sevirlər. Çox o mən sevgiləri o olur. Bir də görürsünüz, bir-birlərini o qədər hörmətsiz davranırlar. Amma çox sevirlər güya bir-birlərini. Amma çox hörmətsiz davranırlar. Mən yenə də deyirəm, həyat yoldaşı, ər, arvad bir-biri ilə sevgi mütləq o sevgi atalarımız, anam neçə illər o qədər bir-birlərinə hörmət eləyib seviblər. Dost olmalıdır. Dostluq mütləq öyrəşmək olur bir-birən. Dostluq mütləq olmalıdır. Dostluq olmasa o ailə davam eləyə bilməz. O ailə uzun müddət ömürlü ola bilməz. Mütləq arada hörmət olmalıdır. Xanımına hörmət eləməlidir. Xanım yoldaşına, həyat yoldaşına hörmət elə. Onda ailə uzun ömürlü ola biləcək. Ailəni də çox möhkəm saxlayan əlbəttə gözəl balalarımızdır. Allah hamısını saxlasın. Amma kaş ki ailələr, mən hər zaman çox ailələr dağılır. Atalar evladlarına baxmırlar. Mən çox arzu eləyərdim ki, belə şeylər ümumiyyətcə olmasın. İnşallah, necə ola bilər ki, atalar öz yoldaşını necə sevirdi, necə sevgi ilə uşaq dünyaya gəlib, necə onu atmaq olar, necə uşağın dalınca gedməmək olar. Nə bilim, kaş ki belə olmayaydı. Kaş ki olmayaydı və Xuraman xanım, istəyərdim ki, sizdən bir şey dinləyək. Yəni. Bəli. Ondan sonra davam edəcək. Sevgiyə, şəfqətə möhtac bir vaxtda sevirəm söyləyib çıxdın qarşıma. Məni inandırıb şirin dilinə, eşqimin evini yıxdın başıma. Sən ki tanıyırdın öz ürəyini, bilirdin əhdinə dönük çıxacaq. Yanımdan bir addım uzaq olanda gözlərin özgəyə yada baxacaq. Səninlə yaşanan o illər mənə kəşklərdən başqa heç nə vermədi. Xəyal qurmaq ilə keçdi günlərim bu sevginin başıma nə gətirmədi. Yol yoldaşı olduq, arxadaş olduq, amma can sirdaşı ola bilmədik. Bir çatı altında illərlə qaldıq, bir könül oylağı ala bilmədik. İndi deyirsən ki,
əff elə məni. Mən ayrılan günü səni əff etdim. Nifrətim eşqini məğlub edən gün. Sənli anıları belə tərk etdim. Mən ayrılan günü səni əff etdim. Mən ayrılan günü səni Təşəkkür edirəm. Doğrudandır. Hər kəsə böyük sevgi arzularım həyatlarında, gözəl sevgi arzularım, möhkəm ailələr arzularım. Və sonda istəyərdim ki, yekun fikirlərinizi bildirəsiniz. Babək bəy, buyurun. Qısa olaraq. İstəyirəm ki, istənilən davranışı yaradan şey duyğudur. Duyğudur. Əgər bir insan gedib bir insanın qarşısında sevgi etiraf eləyirsə, güllər, çiçəklər verirsə, gündə mesajlar göndərirsə, o zaman onun içində onu elətdirən bir duyğu var. İstər negativ olsun, istər pozitiv. Bunu təkcə sevgiyə aid eləmək olmaz. Bizi bura gətirən bir şey də duyğudur. Və yaxud da ki, bir adama qarşı bizi hissləndirən bir şey də duyğudur. Məsələn, deyirlər bizə hiss eləyirik, ondan sonra eləyirik. İkinci bu ünsiyyətdə çatışmaq... Vaxtımız çox azdır. Buyurun, buyurun. Buyurun, Nataman xanım, sizin fikrinizi eşidək, son fikrinizi. Mən hamıya sevgi, məhəbbət, ülvi, eşq arzulayıram. Yəni, hamı sevsin, sevilsin. Tək ki, bütün ailələrdə əmin amanlıq olsun. Çox sağ ol. Təşəkkür olun. Buyurun, Mələki xanım. Məhəbbət, məhəbbət. Nə hikmətdir bu? Alovu görünmür, közü yandırır. Bizi bizdən alan nə qüvvətdir bu? Ocaqsız, tüstüsüz bizi yandırır. Məhəbbət acıdır, məhəbbət şirin. Onun əlindədir ixtiyarımız. Sevgi ilə oynamaq istəyənlərin özü oyuncağa dönür. Geç, yaxız. Buyurun, Xurama xanım. Sizin fikriniz var. Mən hamına sevib sevilmək arzuluyuram. Müqəddəs ki, bildiyimiz eşq arzuluyuram. Və... Hörmət arzuluyorum. Hörmət. Bir-birindən müğayyət olsun, bir-birinin qədrini bilsinlər. İnsan xoşbəxt olanda heç vaxt xoşbəxtliyinin fərqində olmur. Amma itirdikdən sonra görür ki, xoşbəxt olub. Heç vaxt dünən xoşbəxt idim sözünü deməyək. Təşəkkür edirəm, çox sağ olun. Və mən bir şey qeyd eləmək istəyirəm ki, bir dəfə bir kişidən soruşlar ki, həyat yoldaşını rəhmətə gedib, deyir, hə, ölüb. Deyib, Allah rəhmət eləsin, deyir, o ölüb gedib, amma mən hər gün ondan sonra ölürəm. Ona görə çalışaq ki, birimizin dəyərini bilək, sevginin qədrini bilək, yoldaşlarımızın, övladlarımızın, Allah hamımızın canını sağ eləsin. İnşallah yenidən görüşmək ümid elə. Sağ olun. Gözəl həm